Herkese Salam Ülker'in kanalına hoş geldiniz. İstəmirəm ya, Allah sıxıldım ki. Son 7 sualım qalıb. 5 saat 44 dəqiqə dərs oxuyuram. 7 sual da bitirdikdən sonra 75 sual tamamilə bitir. Son sualları ki belə oxumuşam sözün açığı. Bit artıq, amma yenə də. War is over. Kafayı yedim. Geç yat, bu final ayı bitirdi seni. Ay teşekkürler canım, dış sesimden bir tane sen düşünürsen. Müddet sonra ilk dəfədir ki havanın gecədən aydınlanmağını gördüm. Maşallah kefindun keçilmir. Sən yaxşı yazmamışam, inanmayasınız. Amma ki oxuduğuma görə yaxşı yazmamışam. Yəni o qədər oxumağa daha yaxşı yazmağa fikirləşərdim. 3 dənə sual çox yaxşı yazmışam. Bir dənə sual orta yaxşı yazmışam. Bir dənəsi belə Tipe bak tipe. düşəcək dediyim sualların içinə düşdü ya. Özümdən qürur duyuram. Bu qız uca bacarır. Amma bir şey, bir dənə sual var idi. O sualın heç düşəcəyinə etimad vermirdim də. İcra edici orqanların hüquqları. Yəni dedim, direktorlar şurası düşər, süy düşər, amma icra edici orqan düşməz. İcra edici orqan düşdü. Tilkin nemətlərindən yararlanırıq. Nuş olsun. Gedirəm işə. Ay necə evə gəlib yatmaq istəyirəm. Sizə ifadə edə bilmərəm də şu an necə yuxuya ehtiyacım olduğunu. Gecə 2 saat yatmışam. 2 saat. Mənim üçün ölüm deməkdir bu. Ayda 3 dənə video editləməliyəm. Birini bugün girməliyəm. Evə gəlib ingilis oxumalıyam serinin davamı üçün. Ondan sonra da bəlkə ayıq qala bilsəm edit edəcəm. Uyda əsərə bir dənə tək şey vizual yapmışam. Bax. İndi sən canlandırmalı göstərəsiyəm vizual mətnini. 2 insan belə əllə sıxışır. Buradan bura qədər də təcə buraları görünür. Əl sıxışma. Bu tərəfin arxasında elə bir Amerika dururmuş kimi, burada Slakotnik durur. Burada Rusiya dururmuş kimi. Burada o Rosol markası durur. Amma ki SLA çünkü bir taraftan SLA'da öbür taraftan nerede? bir dənə marka yazmışam ora. Rosoldu nədirsə. Onların tərəfdaşıdır. Distributordur Azərbaycandakı o. Amerika ile Rusya'nın ne var? Yaxşı olaraq da indi mən onu mizah olaraq başlayıram da. Telefonu görün nə qəşəngdir. Belə oturmaq çox rahat yemiş. Bu istələ özüm mən apara biləcəm o bir ofisə. Allahdan aşağı öldüyüm üçün rəhbərim dedi ki, aba sən nə işin var işdə. Saat yuxu yatmışam, yorğunluqdan ölürəm. Rəhbərimiz də dedi ki, çox yorğun görünürsən, nə olub? Dedim, bəs müəllim 2 saat yatmışam da, gecə ölürəm yorğunluqdan. Dedi ki, niyə işə gəlmişsən abala? Dedim, ay müəllim, işlər qalır axı. Dedi, qutar çıx, get tez. Sağ olsun, mən də qutardım, gedirəm evə indi. Evə də gedib yatmayacam ki, mən o gündən bəxtəvərəm ki, evimə gedim yatım. Gedirəm ingilis dil oxumağa, uydu uşaqlar, TikTokda bir dənə seriya başlamışam. Bir ayda I2-dən B1-ə çıxırıq deyə. Və seri çox bombadır. Məndən ingilis dil haqqında video istəyən hamı getsin TikTokuma. Möhtəşəm bir seri gedir. Və sizin oxuduqlarımı paylaşıram, göstərərəm YouTube kanallarını falan da. Aynalama metodu haqqında danışacağım indi. Bir də çəkəcəm yolda yeriyə. Yəni ki, bu arada mən çox yorğun olanda nitq pozukluğu yaşayıram, danışa bilmirəm. Düzəlgənməli. Yəni ona görə demin də bu xəstədir, axı paytaxt niyə belə danışır? Olur, çox yorğun olanda belə şeylər yaşaya bilirəm. Can bala amma bu hayatı özün seçtin. Özümü sözün əsilməsi güclə durğuzdum da ki, durub ingilis dil oxumalıyam. İndi də başladım ilk öncə lüğət təkrar elədim, sonra da qrammatika təkrar elədim. İndi də yeni qrammatikalar eləyəcəm. Sonra da bir dənə kino var idi, ona baxmalıydım. Lüğətini çıxartmışdım. Ona baxacağam. Sonra da bir şeylər eləyərəm işte. 3-4 saat, 4 saat tamamlamağa çalışacağım bugün. Oyda alıb gözümün içinə baxdı ya, giriş eləyəcəkdim. Çox qəribə bir an oldu. Şok olacağımız bir data deyim, mən yerə keçirəm. Well. Günaydın. Necəsiz balalar? Ay dünən bir dənə yatmağa yatmışam. Gün orta yatmışam, gecə yatmışam. Yatmışam da polunu. Amma duranmadım yenə yuxuda. Qaysaz mən bir 2-3 saat daha yatardım. 10-11 kimi falan. 10-11 kimi dursam çox xoşbəxt ola bilərdim, bəli. Amma 9-da iş başı. Bugün elə də bir işim yoxdur. İşə gedəcəm, işdən çıxacam, dərslərə gedəcəm. İngilis dili dərsinə. Ayda, imtahanımın cavabı çox maraqlıdır ya. Gerçekten notçu bütün grup kan ağlıyor. Grup yok, patok kan ağlıyor da.
Patokdan yaxşı oxuduğuna inandığım bir dənə qıza yazmışam ki, imtahan necə verimsən? Deyir ki, 2 sual yazmışam, 3-cünü belə yazmışam. Dedim, nəy? Qrup yoldaşlarım var belə, yaxşı oxuyanlar da. Soruşuram ki, nədiniz imtahanda? Deyir 2 dənəsini yaza bilmişəm, biri deyir 3-ünü yaza bilmişəm. Şokdayım, mən də 3-ünü yaza bilmişəm vardı. Yəni, arkadaşlar nə oluyor? Amma fen çox çətin fen idi. PDF o qədər bərbad idi ki, müəllim də deyirdi ki, PDF çox pisdir də. Çünki ingilis dilindən tərcümə olunub PDF. Ona görə bərbad ötesi bir PDF-dir də, yəni. Süni intellektdən oxudum sözün açığı. Görək də, uşaqlar PDF-dən oxuyub, mən süni intellektdən oxumuşam. Görək hansımızın nəticəsi daha yuxarı olur. Da kəsilirmişəm də. Ay, olmaz öyle bir şey yok, abartmıyorum şey. O kadar da değil. Cevabı bekliyoruz. Çok şeyler. İndi 20'si HR'dan imtihanım var. HR'ın imtihanına kadar bunun cevabı çıksın ki ben bilim süni intellektlə qiymət almaq olursa HR da süni intellekt oxuyacağım. Çünki HR'ın da PDF-i qarışıqdır. Onu da ingilis dilindən tərcümə ediblər. Müəllim bizə material da ingilisini dağıtıbdı ki, kimin ingilis dilisi yuxarıda keçsin, materialı buradan oxusun. Yəni mən gündəlik ingilisini zorla öyrənmişəm. Akademik ingilis dilini şu an zorlayamayız. Zam çətçi bitim. Məzun olanda pankart çatacağım dedim. Çəkçi biti məzun oldu, mən yox. İndi ABD qədər, səhər tezdən gəlmişəm. ABD qədər sabah paylaşılacaq postların tekstlərini yazacağım. ABD-dən sonra da oturub bir günün və ondan sonraki günün, 2 günün postlarını yazacağım ki, həftə sonu həm rahat olsun başım, işə qaydanda bir də birinci gün sendromu olur, o sendromu yaşamayayım deyə. HR-dan imtahanım ayın 20-sidir. Görək nə olur. Bu arada mən həqiqətən insan qıvırcıq saç rutini denəməliyim. Buna baxın. Gözlərimə bax, gör özünü. İzin ver kucaqlayım gül üzünü. Pul olanda, yəni yatırdım. Mamam gəldi, durğuzdu. Dedi ki, Ülker, xırda pulun var. Mən dedim ki, mama, kaşlokumu aç, içində olmalıdır. Anam da dönüb deyibdi ki, mən bunları indi xatırlayıram. Bu arada bunlar yox idi məndə. Birdən-birə xatırladım. Mən dönüb demişəm ki, qəpiklərim var, onları götür. Anam da nə qədər götürər? 50 götürərdi yol pulu üçün. Anam bütün qəpiklərimi götürüb. Allah'ın işidir ki, bugün mənim megabaytım qutardı. Açdım, qarşıda qəpik yoxdur. Deyirəm, axı mənim qəpiyim var idi, hara getdi bu qədər qəpik? İndi bu hekayəni mən orada da xatırladım, dedim, ayma. Nəysə, ondan sonra qaldım elə, dedim, neyniyəcəm mən? Dedim, keçim bir qırağa, üstümdə pul var. Gedim xırdalayım. Keçdim qırağa elə telefonda şey dedim, gör megabayt açılır mı, bəlkə bir bankın problemi var falan fisam deyə. Onda bir dənə adam gəldi yanıma. Başımı belə qaldırdım. Döbəydi, kömək lazımdır. Baxdım özüm, yox. Döbəyə dedi ki, xırdanız yoxdursa, mən sizi keçirdim ya da qəpik verməsiniz keçin. Dedim ki, yox, çox sağ ol, lazım deyil, biraz şey lazım. Dedim, yox, çox sağ ol, lazım deyil. Ya o dünyada hala iyi insanlar var, duygulandım ya. Böylə Allah bu video insan qabağına çıxmaz. Amma çıxsa, yenə çox təşəkkür edirəm. Kömək eləmək istədiyiniz üçün. Sonra getdim, bir dənə qazoz aldım. Düşdüm 3 manasiyana. Nəysə, karta pulu vurduq, gəldik. Ofisimizin yeri dəyişdi. Artıq gənclikdədir ofisimiz. Yuppi! Evimə yaxındır. Artıq tək vəsaitlə gələcəm. 50 qəpik xeyirdə. Son 2 imtahanım qalıb. Sabah birini də verəcəm, bir dənəsi qalacaq. İnsan resurslarından da imtahanım. İnsan resursları bildiyim və sevdiyim bir fəndir sözün açığı. Amma son imtahanlara gəldi insanda bir həvəssizlik olur. Bir də mən 3 imtahanda B alıram. Sinirlərim pozulub, A ala bilmirəm deyə. Cidden stres oldum. Yəni bundan da A ala bilməsəm əlaçılıq cidden risklədir. Bax, cidden risklədir. Əlaçılıq deyirəm, zərbəçilik cidden risklədir. Mənim ortalamam 92 plus çıxmalıdır bu sesiyə. Yəni ən sonuncu imtahan, ən yüksək kreditli imtahandır. Mən o imtahandan ya A almalıyam, ya da A almalıyam. Yəni A-nı da bırax. Mən o imtahandan ya 50 almalıyam, ya da 50 almalıyam. Çünki yoxsa 92 ortalamanı yuxumda görəcəm ancaq. Sakinəm. Sakinəm. ChatGPT-lə qısaldıb oxuyuram çünki PDF çox qarmaşıqdır. PDF-dən oxuya bilmirəm. Eynən kanka, mən də imtahana hazırlaşıram belə. Yatıb qalmışam. Saat 10-17-dir. İmtahana gecikirəm. Allah'ım, bir tane geri zekalı sual səhv yazmışam. Ama o kadar geri zekalı bir sual səhv yazmışam ki, məni yuxumdan durğuzsam o sualın cevabını düz deyərəm. O kadar sadə bir sualdır, onu səhv yazmışam. Fikirə şükür ağlıma gəlmədi. Axırda şükür kadr heyəti yazdım oraya, bilmirəm, ay Allah.
Input, process, output. Bunu səhv yazmışım, budur. Bu 3 mərhələ. Yazmadım, sistem oymuş. Keyfim qaçdı. Keyfim qaçdı Allah haqqı. Yol küləklidir, amma ümid edirəm ki, səsimi eşidə bilirsiniz. Demək, imtahana yatıb qalmışam. 1 saat gecikməklə girdim imtahana. Həyatımda ilk ikinci dəfədir ki, son saata qədər imtahanda oturdum. İndi ofisimiz Nərmanova köçdü uşaqlar. Evimin böyrünə, yes! İndi gedirəm ofisə. İmtahana 2 saat hazırlaşmışdım. Yenə. İnanmırlar buna, amma yəni... Çünki not çıxartma videomu izləməyiblər. Əgər sizin də elə notlarınız olsa, siz də 2 saat öyrənərsiniz bütün imtahan suallarını. Ona görə not çıxartma videomu izləməyi unutmayın, amma bu videodan sonra. Demək, qardaşım dünən qulaqcığımı götürüb gedib. Qulaqcığımın zərətqasını bitiribdi. Megabaytım bitibdi. Ayda Baxsel çox əsəbiyəm. Baxsel proqramı açılmır. Proqram açılmır deyə megabayt yeniləyə bilmirəm. 11 manat pul vurmuşam kartoma, 5 manat çıxdılar bugün. Sadəcə 2 dəfə şey açdım. Bir bank açtım, bir dəfə də map açtım diye 5 manat Gödü 5 akşam görecek kartta kalıp 2 Allah adamı manat. soyup soğana çevirirlerdi. Ne programları düzgün işlemiyor, ne başka bir şey. Allah koca şeydi, ofise çatım. Eğer Wi-Fi varsa ilk şikayet edeceğim. Hele şey demirəm, bu tələbə plus kartı olanlara 5 GB internet verirlər axı. Daim online paket işlədirlərsə, mən daim online paket istifadəçisiyəm. Bunu öyrənəndən sonra müraciət eləmişəm. Hələ də müraciətimə baxılmayıbdı. Yazıram ki, müraciət sizə baxılır. Qardaşım, nəyə baxırsan bu qədər? Mənə çox baxılır. Mirmam. Demək, 19-u Nəzrin ad günüydü. Biz də Nəzrinin ad günündən çox əvvəl danışmışdıq. 20 yaşımız olanda bir-birimizə kitab alarıq. 20'li yaşlarıma məktub deyə. O mənə incisini, mən də ona incisini. İndi ona görə gedirəm buraya, bu son kitabı alacağım. Sabah ona vermək üçün. Kitabı tapmadım, yorğunluqdan ölürəm. Evə gəlib hələ ingilis oxumalıyam. Məsələ evdə görüşərik. Bye. Yeməyimin minnoşluğu. Ofisin yuxarısında başqa işləyən ofis daha var. Biz də yuxarı çıxdıq, baxdıq, gördük ofisdən səs gəlmir. Də səsləndikdə cavab da vermədilər. Biz də dedik ki, yəqin onlar da çıxıblar. Ofisi bağlayıb çıxıb getmişik. Açar məndə qalır ki, tezdən mən gəlirəm, hamıdan tez mən gəlirəm. Qapını açanda çöldə qalmayım deyə. Tamam mı? Qalıblar ofisdə, yığdılar məni ki, təzdən bəs get qapını aç. O boyda yoldan bir də geri qayıtdım ofisi açmaq üçün. Allahım, yeter. Öldüm. Uşaqlar, baş bilirsiniz nə oldu? Metroda, tam metroya düşəcək. Metroya yox, yeraltı keçidə burada. Keçidə düşəcəkdim. Keçidin qabağında 2 dənə qız önümdən keçib bir əl salladılar. Heyecandan danışabilmir, kıyamam. Şad bir şəkildə. Mən də anlamadım, qulaqçığı çıxardım. Buyurun dedim. Qız yenə əl sallayıb getdi. Mən o kadar tanınıyor muyum lan? Məncə o elə bir şey değildi. Tam öz xəyallar aləmimdə, beynimdə hekayə qurarak yeriyirdim. Bir an hikayem bölündü. Dedim, ne oluyor? Anlamadım. Neyse. Enerjim qalxdı bir an. Evə gəldim, evdə ışıq yoxdur. Baxın, dərs oxumalıyam. Price Academy üçün content yazmalıyam. Yəni dincəlmək istəyirəm. YouTube'a şey düzəltməliyəm, edit eləməliyəm, dizayn eləməliyəm. Yəni bir tonla işim var və evdə ışıq yoxdur. Hak ettiysem eyvallah bakışı. Kafama delireceğim. Bakın, kıvırcık saç rutin denedim bugün. Necə olub? Ay, mən o kadar saçlarımı düzləşdi, saçlarım düz yaraşır deyirlər ki, oje kıvırcıklarımı bırakacağım. Bırakmayayım mən uşaqlar. Rəylərə yazın, deyin ki, Ülker kıvırcıklarımı bırakma. Neyse, bu sabahımı yazdırdım ki, sabah nə eləməliyəm? Sabah ofisi mən açmalıyam və gedib bir çox iş görməliyəm ofisdə. Ondan sonra artıq ingilis dili öyrənməyi günlərə bölmüşəm. Birinci gün məsələn listening günümdür, ikinci gün reading günümdür, o birisi gün speaking günüdür və s. və l. Əlbəttə ki, bu belə deyil, amma böləcəm də. Və sabahları listening günümü eləyim, danışıq günümü eləyim, onun arasında gedib gəlirəm. Hələ qərar verməmişəm. Amma nəysə, ingilisini belə oxuyacağım. İndi uzaq şəhərə baxa-baxa sabahımı yazdırdım ki, sabah ilk işlər eləyəcəm. Bir də gidib səhər yeməyimi hazırlayacağım birazdan. Bilirsiniz də mən səhərləri sağlam, axşamları fast food tükədirəm.
Ona görə gedib yulafımı hazırlayacağam. Belə, bu həftə biraz qısa oldu, fərqindəyəm. Çox sizə çəkə bilmədim. Çünki yeni ofisə köçürdük. Sonra iş yoldaşımın ad günüydü və başqa. İndi vlogu izləmişsiniz də, bura gəlmişsiniz. Vlogun sonundayıq. Çox işim var idi. Ona görə biraz vlog çəkməyi aksatdım deyək. Amma uşaqlar, bayaqları nə gördüm? 3K olmuşuq YouTube'da. Həqiqətən dostlarıma attığım səsi bəlkə buraya yerləşdirərəm. Ya Kemal oturup ağlayacağım. Cidden TikTok falan yok da bu YouTube hackte uşaqlıq xəyalım idi ya. Çok duygulandım. Beni seviyorlar. Cidden seviyorlar. Bunu hissediyebilirim. TikTok'ta düzdür tanınıram, bir kitləm var, amma YouTube'da bir şeyler eləmək, YouTube'a içərik üretmək mənim uşaqlıq xəyalım idi. Mən uşaq vaxtı bir dəfə də YouTube kanalı açmışam. Bir tutmadı əlbəttə ki. O sırada çünkü hələ marketing strategiyalarıdır, nə bilim, içərik necə üretilməlidir, insanlara necə hitap edilməlidir, bunları bilmirdim. Amma belə şu an o kadar xoşbəxtəm ki, hətta o gün yaşadığım situasiyada çox duyğulandırdı məni. O gün bir qızın da məni görəndə verdiyi tepkini zaten videoda koymuşam və o da məni çox sevindirdi. Bura yazdığı rəyi də qoyaram. Həqiqətən bu qədər sevilmək də məni çox duyğulandırdı. 3000 olmamız da eyni şəkildə, yəni dediyim kimi uşaqlıq xəyalım idi və bunu həqiqətə çevirə bildiyim üçün özümdən qürur duyuram. Bir digər uşaqlıq xəyalım da xaricdə oxumaq idi. İnşallah onu da birlikdə bacaracağıq. Bu arada ingilis dili videosu paylaşmışam. İngilis dili öyrənməklə bağlı. 3 dili eyni anda öyrənər və eyni zamanda kursu olan ve İngiliz diline bağlı birçok macerası ve metodu olan Sabuhit'ten, canım arkadaşımla video çekmiştik. Onu da paylaşmışam. İzlemeyi unutmayın. Sağ olun. Gelen haftalarda, gelen vloglarda görüşmek üzere.